Hazırda biz dəniz kənarı Milli Park Bulvar ərazisindəyik. Bugün səhər saatlarında Bakının Səbai rayonu dəniz kənarı Milli Park Bulvar ərazisində gəzinti qayığı batıb. Hadisə ilə qədər Fövqəladə Hallar Nazirliyinin dalğıc axtarış xilas etmə qrupu bura cəlb olunub və batma təhlükəsi ilə üzrə qalan 6 vətəndaş xilas edilib. Sahildən təxminən 1 kilometr uzaqlıqda olan gəmi gəzintini başa vurub geri dönərkən onun alt hissəsi zədələnib və nəticədə gövdəsinə su dolub. Əməliyyat şəraiti qiymətləndirilərkən gəzinti qayığının dip hissəsinin zədələnməsi və bunun nəticəsində gəminin bortuna suyun dolması deməli, məlum olmuşdur. Fövqəladə Hallar Nazirliyinin dalğıc axtarış xilas etmə qrupların operativ deməli, xilas etməsi nəticəsində gəmidə olan 6 nəfər xilas olunaraq sahilə çatdırılmışdır. Bizdə olan məlumata əsasən gəmi sahilə qayıdarkən deməli, qəzaya uğrayıb və bunun nəticəsində də içərisində su dolub. Qeyd eləyək ki, gəmidə 6 nəfərdən 3-ü ekipaj üzvü, 3-ü isə sərnişin olub.